Mən bütün bu 44 gün ərzində ondan qabaq və ondan sonra döyüş meydanında arxa cəbhədə qəhrəmanlıq göstərmiş hərbçilərimizi təltif edəcəm. Artıq müvafiq göstəriş verilibdir. Mən artıq göstəriş vermişəm və sizin qarşınızda bunu bəyan etmək istəyirəm ki, Azərbaycanda yeni ordenlər və medallar təsis ediləcək. Məhz vətən müharibəsində fərqlənmiş hərbçilərə və mülki şəxslərə bu orden və medallar veriləcək. Bu orden medalların adlarını da mən təklif eləmişəm. Hesab edirəm ki, bu adlar da sizin xoşunuza, Azərbaycan xalqının xoşuna gələcək. Prezident İlham Əliyev bu sözləri Azərbaycanın Ermənistanı əzici məğlubiyyəti etirafa məcbur etməsindən bir gün sonra yaralı hərbçilərimizlə görüşdə demişdi. Bunun ardınca vətən müharibəsində qələbə münasibəti ilə Azərbaycan Respublikasının orden və medalları təsis edildi. Sonuncu dəfə dekabrın 15-də Prezident İlham Əliyev Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının təltif edilməsi haqqında sərəncam imzaladı. Sərəncam əsasən, Azərbaycan Respublikasının ərazi bütövlüyünün bərpə edilməsi zamanı döyüş əməliyyatlarına yüksək peşəkarlıqla rəhbərlik etmiş, düşmənin canlı qüvvəsinin və döyüş texnikasının məhv edilməsində fədakarlıq və rəşadət göstərmiş, vəzifə borcunu ləyaqətlə və vicdanla yerinə yetirmiş hərbi qulluqçular Azərbaycan bayrağı, rəşadət və vətənə xidmətə görə ordenləri ilə təltif olunublar. Silahlı qüvvələrimizin 288 hərbi qulluqçusu Azərbaycan bayrağı ordeninə layiq görülüb. Onlardan 56-sı ölümündən sonra bu ordenlə təltif olunub. Azərbaycan bayrağı ordeni ilə təltif olunanların ikisi general-leytinant, ikisi general-mayor, 12-si isə polkovnikdir. Bundan başqa 105 hərbçi 3-cü dərəcəli rəşadət ordeni ilə təltif edilib. Onlardan 15-i ölümündən sonra bu ordenlə təltif olunub. Bu ordenə layiq görülənlərdən 6-sı polkovnikdir. Həmçinin 3 general-leytinant 1-ci dərəcəli, 9 hərbçi 2-ci dərəcəli, 331 hərbi qulluqçu isə 3-cü dərəcəli vətənə xidmətə görə ordenlər ilə təltif olunub. 3-cü dərəcəli vətənə xidmətə görə orden ilə təltif olunan hərbi qulluqçuların 44-ü ölümündən sonra bu mükafata layiq görülüb. Bundan başqa Azərbaycanın ərazi bütövlüyünün təmin olunması uğrunda döyüş əməliyyatlarında iştirak etmiş və hərbi hissə qarşısında qoyulmuş tapşırıqlarının icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirmiş silahlı qüvvələrimizin 3601 hərbi qulluqçusu vətən uğrunda medalı ilə təltif olunub. Onlardan 2756-sı ölümündən sonra bu medala layiq görülüb. Qəhrəman hərbçilərimizin təltifi prosesi davam edir və qarşıdakı günlərdə yeni təltiflər də gözlənilir. Dövlət, torpaqlarımızın 30 illik işğaldan azad olunması ilə nəticələnən vətən müharibəsi qəhrəmanlarının xidmətlərinə dəyər verir və böyük qələbədə rol olmuş hər kəs, istər ön, istərsə də arxa cəbhədə ali təşəkkürü mütləq alacaq.